adını mən sizə göstərdim. Yurt yaddaşıdır. Əsas məqsəd burada konkret olaraq Şəki şəhərinin, bax bu gördüyünüz relyef binaları, az qala riyazi dəqiqliklə şəhər planına uyğun, bəzi yerləri də simvolik, həmin binaların maketi yerləşdirilməklə əks olmağa çalışıb. Birinci şəhərin relyefi və Şəki şəhərinin görkəmli adamlarını ictimaiyyətə təqdim eləməkdir. Burada əsasən şəhərin qoruq hissəsi əks olunub. Qoruq hissəsi, yəqin qonaqlarımız da bilər, yerlilər bilir, şəhərin aşağı bazar deyilən hissəsindən, bax bu məscid binasıdır, minarəsindən hamımız tanıyırsınız. Başlayır, təsəvvürləyin ki, bura Axındov prospektidir, sizə aydın olsun deyə həmən bu prospektlə Xan sarayına, yuxarı karvansaraya gedib gəlirsiniz. Bəzi yazıları belə üstündən oxuyacaqsınız. Cümə məscididir. Fəaliyyətdə olan məsciddir. Şəhərin mərkəzində yerləşir. Orientir üçün, bilməyənlər üçün Bəxtiyar Vahabzadə adına parkın yaxınlığındadır. Bu binalar da diqqətlə baxsanız, əlbəttə ki, maket formasında məsciddən sonra Axındov prospekti ilə yuxarıya doğru getdikcə evlərin maketləridir. Ömər Əfəndi məscidi. Şəkidə məscidlər az deyil. Sözsüz ki, mən əvvəldə dediyim kimi, burada şəhərin qoruq hissəsində olan obyektlərin, mənzillərin tanınmış, bilinmiş, bir də orientir üçün olan binaların məscidi verilib. Bu Ömər Əfəndi məscidi, o birinci məsciddən təqribən 1 kilometr aralıda, yuxarıda, çayın o biri tərəfində, bilənlər bilir, 3 nömrəli məktəblə üzbəüz olan məsciddir, 18-19-cu əsrlərdir. Həm də fikir vermişsinizsə, prospektlə qalxanda yolun sağ tərəfindən çay axır, Qurcana çayı, bax, çalışıblar burada onu yaratsınlar daşlardan. İçərisində çay axır, su axır daha doğrusu, körpələri ilə, hətta quşların da səsini yəqin ki, eşitməmiş olmazsınız. Amma hər halda gəlin, prospektlə səyahətimizi davam elətdirək. Bu məsciddən sonra bu binanı yəqin tanıyarsınız. Şahmat məktəbi olan binadır. Tarixi binalardır bunlar hamısı. Bunun balkonundan, quruluşundan yəqin çoxlarınız tanıdı. Amma maket olduğu üçün mən də izah edeyim. Darvazasını da göstərim sizə. Bu aşağı karvansaraydı. Şəhərdə yəqin deyə bilərsə, 5 karvansaray olub, Şəki İpək yolu olduğuna görə, yəni mehmanxana insanların və yük daşıyan heyvanların istirahat elədiyi yer. Aşağı karvansara hal-hazırda bərpası yekunlaşmaq üzrədir, yaxud gedir. O tərəfdə yuxarı karvansaran yəqin hamınız tanıyırsınız. Biz ora indi çatacağıq. Aşağı karvansara haqqında məlumatı istəsəz, buradan sonra dondurub oxuya bilərsiniz. Bu binanı yəqin çoxları tanımaz. Bu bina hal-hazırda, mən dünən buradan filmdə hazırlamışam, Çingiz Mustafayev klubudur. Vaxtı ilə kinoteatr olub. Ondan qabaq tarixi də yəqin ki, bilənlər bilir. Yuxarı karvansaray. Şəkiyə gəlib buranı tanımayan yəqin ki, olmaz. Buranı özdə çox maraqlı işləyiblər. Az qala hər bir kirəmidir. Həyəti, otaqları və
Düzdür, indi mövcud olmayan, yəni başqa formada mövcud olan. Bura istirahət zonası üçün karvansaraya aiddir. Vaxtilə buranın nə məqsədlə olduğunu çox gözəl əks etdiriblər bu muzeydə. Burada yüklər boşaldılır, heyvanlar bu tərəfdə yüklərdən azad olunur, insanlar isə o biri tərəfdən. Yəqin ki, buna da baxdınız. Xarici dostlarımız yuxarı karvansar haqqında məlumatı buradan oxuya bilərlər. İndi biraz da geri qayıdaq. Şəhərin, bayaq dedim, bu prospektin. Yəni biz aşağıdan gəldik. Mən siz çayın qırağı ilə tanışırdım. Bu çayın qırağında olan evlərdir. Çayın üzərində olan körpülərdir. Bu ortada bir dəmir körpü var. Xırda körpü olduğuna görə, yəni tarixi körpü olmadığına görə o düşməyib bura. Çox maraqlı olan, demək ki, çayın arxasında orada Axundov prospektinə paralel bir yol da var. Həmin o yolun kənarında olan evlərdir. Bu gördükləri isə simvolik olaraq biraz uzaqdan yaxınlaşdırılıb şəkilin ərazisinə, amma orienteri saxlamaq şərti ilə bu zəyicət məbədidir, daha doğrusu qalıqlarıdır, belə deyək də, məbədin özü yoxdur. Aydınbulaq qülləsidir bu və yeraltı labirintlərdir. Bu şəhərdən bir az kənardadır. Axundov prospektindən qalxıb aşağı karvansaranın tuşundan körpüdən keçib bir az getsən kərpiç zavodu tərəfə deyirlər. Orada Azərbaycan maarifçisi Rəşid bəy Əfəndiyevin ev muzeyi yerləşir. Hal-hazırda dəmir olunub, fəaliyyətdədir. Çox maraqlıdır və baxmaq məsləhətdir. Daha bir maraqlı obyekt. Evlərin hər biri öz-özünə maraqlıdır. Mən orada Azərbaycanın ilk bəstəkar qadını Şəfiqə Axundovanın ev muzeyini yəqin ki, hiss elədiniz. Bax, qarşı tərəfdə demədim sizə, yadımdan çıxdı. Bu, Mirzə Fətəli Axundovun ev muzeyidir. Narınqala xan sarayı tanıyırsınız. Divarlardan çölə çıxanda çayın kənarında kimdən soruşsanız, Axundovun ev muzeyini sizə göstərər. Təmir olunub, fəaliyyətdədir. Gedib baxa bilərsiniz. Xalq şairimiz Bəxtiyar Vahabzadənin anadan olduğu doğma evi. Buradır. Şəhərin yuxarı hissəsi. Gödək minarı adlı məscidi ilə kiçik məsciddir. Dağlara yaxın. Daha doğrusu ondan sonra dağlar başlayır və Cirəhli məscidi. Bu məscid yazılsa da tam formada deyil. Minarəsi qalıb. Ondan sonra əgər kim eşidibsə, maraqlıdırsa, bax bu yol ki gedir. Cığıra oxşayır, ancaq bu yoldur, avtomobil yoludur. Cirəhli məscidin qabağından soldan burulub, bax gördüyünüz qarşıdakı dağların arasında Mustafa bəyin yeri deyilən cənnət bir məkan var. Yəni, ilin ən isti vaxtında, küçədə 40 dərəcə olanda orada 18-20 dərəcə soyuq olur sözün əsr mənasında. Bura isə şəhərin yuxarı baş tərəfində olan evlərdir. İndi biz yenə keçək öz yolumuzu çayın o tərəfindən davam edək. Xan sarayına səyahət edək. Şəki qalası, Narınqala. Bəlkə də bu adını tanımayacaq
izləyicilərimin çoxu. Amma Şəki Xan Sarayı deyəndə budur. Bu maketi. Hər biriniz Şəkidə olmuşsunuzsa, mütləq burada olmuşsunuz. Məbəd binası, dəyirmi. Bu da miqyas biraz başqa cürdür, aralıqdır. Və bu da keçmiş həbsxana binası olub, bir inzibat kimi bina kimi istifadə olunur. Ötən əsrin əvvəllərində Patyomkin gəmisinin üçüncü matroslarını bura sürgün eləmişdilər. Bir hissəsi burada müvəqqəti qalmışdı. Sonra bilirsiniz də onlar Zakatala həbsxanasında saxlanıldı və s. tarixə çox baş vurmayaq. Bunu biraz istəyənlər, xarici qonaqlarım oradan oxuyarlar. Belə. Oxuduz, yəqin ki, Aleksandr Duma şəhid olarkən bu evdə qalıb. Yəqin oxudu, kitabı da oxumusunuz, televiziya filmi də var. Bu evdə tanıdınız, çoxsa buna xan evinin dublikatı deyir. İkinci xan evi də deyirlər, belə deyək. Burada da nisbətən miqyas qəsdən pozulub. Və bilirsiniz, Kiş kəndində, Qafqazda ən böyük Alban məbədi orada yerləşir. Durxeyrildan köməkliyinə təmir olunubdur. Və ondan biraz aralı da, yan-yana burada görünməyinə baxma, məşhur Gələrsən Görərsən qalası. Yəqin bu haqda olan rəvayət də bilirsiniz, Nadir Şahından olan Şəkini ala bilməmişdi. Bu da dağ döşündə yerləşən, əgər tanırsınızsə, evlərdir. Həmin bu, o dağdır ki, şəhərin yaylaq hissəsidir. Bax, bu kadrın mərkəzində olan hissə şəhərin yaylaq hissəsidir. Adı da yaylaqdır, özü də yaylaqdır. Yeri gəlmişdən hal-hazırda orada Hanland adlı kemping fəaliyyət göstərir. Bu, ayrıca məsələdir. İmam Əli məscidi. Yerləşməsinə görə bax, həmən bu bayaq gördüyümüz yuxarı kervansar ilə az qala yan-yanadır. Sadəcə olaraq burada biraz pavilonun diktəsi ilə kənarda göstərilir. Ondan biraz o tərəfdə İpək Əyrici Fabrik bilirdiniz də Şəkidə Şəki İpək Kombinatı fəaliyyət göstərib vaxtı ilə 7700 işçisi olub. 1931-ci ildə inşa olunmuş fabrik idi. Çox böyük müəssisə idi. İdi ona görə ki, hal-hazırda eyni şəkildə fəaliyyət göstərə bilmir. Ümumi iqtisadi böhran, yəqin ki, bilirsiniz, mövcuddur. Oradan da yan keçməyib. Xan məscidi göstərdim sizə. Bu şəkillərin üstündə nəyə görə dayandım? Bu şəkillər məxsusi işlənib. Ola bilər ilk baxışda sizə nəsə demir. Mütəxəssislər üçün buradakı yazılar fərzdir. Bunlar ağac üzərində yandırma üsulu ilə dəqiqliklə əks olunub. Qəbir daşlarının belə deyətə özünə məxsus qisera surətidir. Xan məscidi. Bax, budur. Bayaq dediyim o Şəki, bax bu bina. İpək Əyrici Fabrik yerli cəmadını üçüncü zavod kimi tanıyır. Onun yaxınlığında olan Xan məscididir. Məşhur gözəl minarəsi ilə. Və yəqin çoxlarınızın bayaqdan göz axtarır. Bu, Şəkixanovların evidir. Fikir versəz,
Bax, bu xan sarayıdır. Baxın, görün necə bənzəyir. Xan sarayı. Şəkinin xanının sarayı. Bu da Şəki xanovların evi. Eynən otaqların sayı, quruluşu, təbii ki, bədii tərtibatı, zənginliyi ilə nisbətən elə xan evi kimi, xan sarayı yox, o səviyyədə tərtib olunub, hal-hazırda mövcuddur, gedib baxmaq olar. Onun yaxınlığında da Sabit Rəhmanın ev muzeyi təqdim eləməyə ehtiyac yoxdur. Bu yaxınlara qədər Şəhər Mədəniyyət Sarayıda onun adı ilə adlandırırdı. Keçdiyimiz yerlərin arxa tərəfindən də geri qayıdırıq və bundan yuxarı Karvansaray, aşağı Karvansaray, yol boyu. Çox maraqlı bir evdir, zəngin bir evdir bu. Ta ki hamam binası çay qırağında. Bayaq səyahətimizə başladığımız, yəni şəhərin qoruq hissəsi deyilən hissəni sizinlə virtual yaxud maket əsasında səyahətimizi burada tamamlayırıq. Ancaq söhbətimiz davam edəcək indi. Daha maraqlı eksponatlar burada var. Yer gəlmişəm, şəhərin, Şəkinin bu qoruq hissəsinin UNESCO-nun qeyri-maddi ənənəvi irs siyahısının salınması üstündə iş gedir. Arzu eləyək ki, o bu yaxınlarda müvəffəqiyyətlə həll olunar. Salonun bu hissəsi Şəkinin ən qədim ona məşğulluq gətirən ipəkçiliyə əsr olunub. Bilirsiniz, ipək baramadan alınır. Barama özü kəpənəklərin yumurtasından xış-xış boyda tut yarpaqları ilə bəslənmək yolu ilə alınır. Sonra belə bu şəkildə baramalarını bağlayırlar və o emaldan keçir, uzun prosesdir. İpək ayrılır, lazım olduqda cütlənir, sap alınır, lazım olduqda tək sapdan, belə deyək də, üzük gözündən keçən kəlağaylar hazırlanır. Bu gördüyünüz kəlağaylardır, bunlar saplardır. Onlar pişirilir, əyirilir, yığılır, toxucu dəcəllarında. Bunlar hamısı kombinatda, elə adından da bilinir, kombinat. Yəni bütün istehsalatda barama girir, hazır məhsul çıxır, parça, kəlağayı və s. Kombinat. Kəlağayların üzərinə, bax bu möhürlərlə rəngi batırır, yəqin ki görürsünüz, yaxşı görürsünüz. Rəngi bunu batırır. Kəlağayın üzərində, başqa filmlərdə yəqin ki bunu görmüşsünüz. Basma üsulu ilə şəkilləri əsirlətdirirdilər. Müxtəlif burada məişət hissəsidir. Sandıqlar, şəkillərin hamısı tanışdır. Bu yaxınlara qədər həmin o gedib gəldiyiz Axındov prospekti bayaqda bilmək. Onun kənarında emalatxanalar var idi, indi necə görmürəm. O da bu sandıqlar bu yaxınlara qədər hazırlanırdı və əvvəllər Şəkidə də, ancaq bu 20-30-40 ildir kəndlərdə ələxsus qızlar bu sandıqlar olmadan cehiz aparmırdılar. Bu isə belə anladığınız kimi sap əyirir Azərbaycan qadını, xanım. Nəhrədir bu? Yağ çalxalamaq üçün, kötük ətdə uğramaq, əyrici dəziyyatda yun əyirir, dəyirman, unu ütmək üçün, boğdadan və s. dəmlilərdən. Bu isə cəhrə alətidir, hansından ki, sap toxunur.
pavilyonun bu hissəsi haqqında demək bu qədər. Thank you.
ürək kitabına mən də öz ürək sözlərimi yazdım və burada çox qiymətli sözlər var. İnanın ki, mən bu kitabı hətta bəlkə də doldura bilərdim, bir elə təəssürat altındayım. Misal üçün, bu laf çox xoşuma gəldi. Ədliyyə general-mayoru Hüseyin Əlxanov, Konstitusiya Məhkəməsinin sədr müavini Sona Salmanova və olan ailə üzvləri ötən il iyun ayında burada olublar. Burada ilk iki cümləni sizə oxumaq istəyərdim. Şəkinin bu muzeyi şəkillərin qürur və fəxarət yeri ola bilər. Bu muzey tək şəkillərin deyil, bütün Azərbaycanın dəyərli və misilsiz sərvətidir. Muzeyin ideya rəhbəri və yaradıcılarında iştirak edənlərə təşəkkür edirəm və s. konkret adlar çəkilir. Təbii ki, Xatirə xanım adı çəkilir. Mən də öz növbəmdə, həm də bu filmin yaradılmasında dəstəyinə görə Xatirə xanıma xüsusi təşəkkürümü bildirəm. Müvəffəqiyyətlər. Əliniz, qolunuz var olsun. Thank you.